Xəbər verdiyimiz kimi dekabrın 14-dündən yanvarın 18-nə dək bir neçə şəhər və rayonda sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq edilir. Ölkə üzrə xüsusi karantin rejiminin müddəti gələn il yanvarın 31-nə dək uzadılıb. Yanvarın 18-dən sonra fəaliyyətinə məhdudiyyət qoyulan ictimai yaşayış obyektləri, kafe, restoranlar, gözəllik salonları və bərbərxanaların fəaliyyətinin yenidən bərpası gözlənilir. Hətta iri ticarət mərkəzlərinin müəyyən məhdudiyyətlərlə fəaliyyətinin bərpa ediləcəyi iddiaları da var. Yanvarın 18-də iri ticarət mərkəzləri yenidən fəaliyyətini bərpa edə bilərmi? Xəbər zamanı xəbər verir ki, bununla bağlı son xəbər Aza danışan deputat Müşfiq Cəfərov bildirib ki, artıq 2 gündür ki, sərt karantin rejimi tətbiq edilir. Bir neçə rayon və şəhər SMS icazə sisteminə keçib. Təbii ki, artıq bir neçə aydır ki, həmin ərazilər ticarət obyektləri bağlıdır. Xüsusilə də bu böyük şəhərlərə əhatə edir. Biz 2-3 gündə yoluxanların sayında azalmanı görə bilməyəcəyik. Bir həftə 10 gün içərisində sərtləşdirilmiş karantin rejimi özünün müsbət nəticəsini verəcəkdir. Yoluxma daha çox böyük şəhərlərdədir. Bakı şəhəri gündəlik yoluxanların 50-55%-ni təşkil edir. Hesab edirəm ki, görülən tədbirlər öz müsbət nəticəsini verəcək. Yanvar ayından sonra yoluxanların sayı minimuma düşdükdə, biz məhdudiyyətləri aradan qaldırıb, iri ticarət mərkəzlərini müəyyən qaydaları gözləməklə açıb normal həyatımıza qayıda bilərik. Təbii ki, bu insanların qaydalara nə dərəcədə əməl etməsindən asılıdır. Yanvar ayının 18-nə kimi böyük şəhərlərdə SMS icazə sistemi mövcuddur. Ümid edək ki, yanvarın 18-dən sonra virus da səngiyəcək və mutasiyaya uğrayacaq. Bilirsiniz ki, çox insan artıq yoluxub, hətta evdə test vermədən müalicə olunanlar var. Gündəlik açıqlanan rəqəmlər həkim müayinəsindən və analizdən keçən insanlardır. Çünki elə insanlar var ki, bu xəstəliyi adi soyuq dəymə kimi qiymətləndirir. Düşünürəm ki, son dərəcə diqqətli olmalıyıq. Çünki əlavə xəstəliyi olan insanlar üçün bu virus öldürücü ola bilər. Artıq nə qədər tanıdıqlarımız var ki, gənc yaşda bu xəstəlikdən dünyasını dəyişib. Ona görə qoyulan qaydalara əməl etməliyik.